Vaxt gəldi, vədə yetişdi. Şərti açıqlayırıq. Şərt buydu. Cəfər kişi studiyaya gəlsin. Ağır şərt deyilən şərtləri açıqlayıram. Ülviyə 10 milyonun gözü önündə ondan üzr istəsin. Və bu hədiyələrdən biri açanda deyəcəm hansısı. O halda onlara verilsin ki, onlar Cəfər kişinin gələndə etdiyi təklifi qəbul etsinlər. Yəni, istənilən halda bu qutulardakı arzular hamısı Cəfər kişinin bura gəlişi ilə bağlıdır. Ona görə Cəfər kişi gəldiyi an və ya ondan bir az öncə bu qutuları açacaq. Əgər qızımız ondan özür istəyərsə, o bağışlayıb təklifini irəli sürərsə, bu qutudakı əmanətlər onlara çatdırılacaq. Eləmi? İzləyicilər yığırmış, hər öz fikrini deyirmiş qutuda nə var deyə. Və əməkdaşlar deyir ki, bəziləri tapır doğru. O uşaq vaxtı sayırdığı hansında, bunsında, çörəkçini, belə sayacağım hansına düşdü birinci onu açacaq. Çünki hədiyələrin nə onu bilirəm, amma harada hansı var onu bilmirəm.